Salam, xoş gördük. Prezident yeni sərəncamla Əli Həsənovu vəzifəsindən uzaqlaşdırdı və bu səbəbdən ona həsr etdiyim verilişimi təxirə saldım. Ağlıma da gəlməz ki, Əli Həsənovun gedişinə bu formada məyus ola bilərəm. Verilişi yenidən çəkmək qərarına gəlmişik. Çünki mövzumuz onun hansı fırıldaqlarla öz postunu qoruyub saxlaması idi ki, daha əldə getdi. Başını buraxmadıq amma. Davam edirik. Əli Həsənovun yaradıcılığı bitsə də, Azərbaycan mətbuatına vurduğu yara bitməyib hələ. Qaraqura işlərindən zara gəldiyimiz Əli babanın mətbuat cəngavərlərinin və Facebook trollarının da sonu gəldiyi sayıla bilər. Daha onlara dövlət büdcəsindən min bir fırıldaqla maliyyəni kim ayıracaq ki? İndi əsas məsələ mətbuatın inkişafı istiqamətində görüləcək mühüm işlərdir. Əvvəlcə son dəyişikliklərə nəzər salaq, sonra indən qaydarıq mövzumuza. İlham Əliyevin son dəyişiklikləri prezident postumunun təhvil təsliminə bənzəyir. Artıq yeni vəzifəyə təyin edilənlərin xeyli qismi Paşayevlərin ələyinin üzgəcindən keçmiş etibarlı kadrlardır. Ramiz Mehdiyev məsələsindən sonra Əli Həsənov özünü administrasiya rəhbəri olaraq görürdü. Lakin bu posta başqasının təyin edilməsi onun ümidlərini bir xeyli qırmışdı. Üstünə də vəzifədən çıxarılması ambar mışının gedərkən bir ovuc un yeyib toxluqdan tərpinə bilməyib elə oradaca ölməsinə bənzəyir. Niyə məhz ambar mışı? Ona görə ki, bu tip insanlar ziyanverici və dağılıcıdırlar. Özlərinə lazım oldu, olmadı, ətrafındakı hər şeyə və hər kəsə zərər vurmaqla məşğuldurlar. Onları mənəviyyat və mədəniyyət maraqlandırmır. Onları maraqlandıran sadəcə mədə və niyyətləridir. Mədəsinin, tamahının əsirinə çevrilən, çirkin niyyətlərinin qurbanı olan Əli Həsənovun dövranı da beləcə bitdi. Haqq nazilər ancaq üzülməz deyiblər. Bu adamın mənə, kanalımıza, kanalımızın rəhbərliyinə qarşı etdiyi istənilən pisliyin hər bir cavabı elə o vəzifədə olarkən belə adekvat şəkildə verilib. Biz bu adamın qabağından qaçmamışıq heç vaxt. Elə ona görə də o vəzifədən getdikdən sonra da ondan yazmaq elə bizim haqqımız. Rusiyadan əli üzülən Əli indi də Ramiz Mehdiyevin yanında olan etibarını itirmişdi deyə məcburən özünə bir himayədar tapmalı idi ki, ölkə rəhbərliyinə sözü keçsin. Bu da yalnız və yalnız Ərdoğan ola bilərdi. Bəs əlaqələrini işə salıb Ərdoğana sığınan, bununla da vəzifəsini qoruyub saxlamağı bacaran Əli Həsənovun Türkiyə qarşısında götürdüyü öhdəlikləri yerinə yetirə bildi mi? İlkin məlumat olaraq deyim ki, yox, bacarmadı. Yaxşı, başa düşdük. Bəs bizim bu televiziyalara nə gəlib? Hə, tamam, unutmuşdum. İndi televiziyaların baş redaktoru yaxud da rəhbəri olmaq üçün Əli babanın 40 quldurundan biri olmaq lazımdır. Əli baba demişcəm, adamın 40 quldurundan əlavə 3 ədəd vüqarı var özünün olmasa da. Nəysə, İngiliz bayrağı kimi türklər Rus arasında qalan hörmətli, möhtərəm, dırnaqarası mətbuat şiklərin dili ilə desək, Azərbaycan mətbuatının axsaqqalı, müəllim, yox, müəllim ziyalılara deyirlər. Hər nəsə, Əli babamızın vüqarlarından söz salaq. Lakin, vay o insanların halına ki, o vəzifədə olanda onun adını tutmağa cürət etməzdilər. Hətta onu hər yerdə yazılarında belə müdafiə edərdilər. Dünəndən gözümə bir iki jurnalist çəp deyir. Artıq hiss olunur ki, onlar Əli Həsənovdan bunlara yar olmayacağını başa düşüblər və keçiblər, durublar əks mövqeydə. Hələ qələmi itiləyib Əli Həsənovu tənqid atəşinə tutanları da görəcəksiniz inşallah. Mütləq görəcəksiniz. Hansı ki, dünənə qədər onun haqqında məthiyələr uydururdular, təriflər yağdırırdılar. Əli Həsənovun bal aynəsi, yəni balansı çoxdan pozulmuşdu. Daha bu ayaq sürüşkən tərəzinin heç bir gözünə qoylası daşı, bədəninə ağırlıq etməyən başı da qalmamışdı. Bu əlinin bugünə tək əlinə oynayan, nə qədər qələm tutan əl, yəqin ki, bundan sonra ondan nə qədər uzaq olduqlarını göstərmək üçün çox əlləşəcəklər. Hələ aydındır. Müasir Azərbaycanın Gebbeys adını qazanmış bir dəliyə bağlı olmaq indi əlverişli deyil. Ələməyə başlayıblar, həm də ələklə deyil, xəlbirlə. Əlləri bu ölkənin azad mətbuat adlı gücünü əlil etmiş
əlilləri. Getdi. Əl də getdi. Getdi görək. Evə qayıtmaq istəyir ürək yazmışdı. Belə bir əbləhlərin əli ilə vətənindən didərgin sürgünə göndərilmiş bir əhli qələm əmkarım. Hə, dedim indi əllərin ələn vaxtıdır axı. Bəs görəsən əlinin axır ki əl çəkdiyi bu mətbuatımızın ələmdən nəşəyə nə vaxt keçirə biləcək? Çünki əli gedib amma mətbuatda hələ də əlləri qalmaqdadır. Onun əli yox, qalan tək barmağı da bu ölkəni zəlil edib əlil gününə qoya bilər. Amma çox əlləşməyə dəyməz. Əlcəklərinizi geyinin, cənablar. Əlini mətbuatımızın göz yaşlarında, elə həm də həbs etdirdiyi yüzlərlə jurnalistin anasının axan göz yaşlarında yuyub, qəbrini erməni qibləsinə qazıb, başına torpaq yerinə daş ələmək zamanıdır. Və bu dəyişikliklərin Azərbaycan üçün hansı rolu oynayacağını bilmirik hələ ki. Sadəcə onu bilirəm ki, Azərbaycan intihara hazırlaşır. Artıq kəndir də boynundadır. Bircə təpik qalıb ki, vurub ayağının altındakı stulu daşırdasan. Şanəşinin sözü olmasın, boynuna kəndir də keçiribsiz. İdam kürsüsündə Azərbaycan asqırdıqca çox yaşa, sağlam ol deyirsiniz.